Salam əzizim ansevərlər, Fotopolisin növbəti buraxılışı efirdədir. Bugünkü qonağım peşəkar kickboxing üzrə 6 qat dünya çempionu Pərviz Abdullayevdir. Necəsən Pərviz? Salam, mən də hər kəsi salamlayıram. Mən də yaxşıyam, şükür. İsti havalarla əlləşirik. Bu isti havada məşqlər necə keçir? Düzün desəm, mən son döyüşüm Aprel ayında olmuşdu, dünya kəmarı uğrunda Çeçen idmanı ilə. Və bu döyüşdə mən 6-cı dəfə dünya çempion oldum peşəkarlar arasında. Ondan sonra bir ay tam məşq eləmədim, heç bir şey eləmədim. Bir aydan sonra artıq, belə deyim də, bir gündən bir, hər gün, səhərlər, yəni yüngül-yüngül məşq edirəm. Amma sentyabrın biri Türkiyə Antalya şəhərində böyük yarış var, peşəkar döyüşüm olacaq ki, artıq məşqlərə start vermişəm. Bu son döyüşündə zədə almışdın, yoxsa niyə bir ay? Belə deyim də, yəni istirahət lazım idi. Daha arxa-arxaya mən 3 döyüş döyüşdüm. Böyük, yəni həqiqətən çətin peşəkar döyüşlər döyüşdüm. Holland idmançısını məğlub edim Amerikada, daha sonra Türk idmançısına qalib gəldim Türkiyədə və ən sonunda Moskvada 5 raundluq döyüşdə 3-cü raundda nokaut elədim və bu ağır idi mənim üçün. Məşqlər, yəni rejim, artıq rejimdən çıxmaq istəyirdim. Ona görə də bir aylıq istirahət götürdüm. Həm də biraz ayaqlarım əzilmişdi özümə gəlmək üçün, yəni tam gücü toplamaq üçün. Bir ay lazım idi. Təbii ki, kariyerin ərzində çox döyüşlərin olub. Ən yadda qalan hansı olub sənin üçün? Elə mən deyərdim ki, ən son döyüşüm Çeçen idmançısı ilə döyüşü ilə ən yadda qalan döyüşlərin ən yaxşılarındandır. Həqiqətən də bu döyüş çox danışıldı. İstər Azərbaycanda, istər Rusiyada. Çox mükəmməl bir döyüş idi, mən deyim də. Bir də ki, burada Azərbaycanda çox adam inanmırdı ki, Pərviz Abdullayev bu idmansıya qalib gələcək. Həqiqətən güclü idmansıydı. Lakin mən sübut elədim ki, mən həqiqətən güclü idmansıyam. Öz kariyeramda sözümü demişəm, deyəcəm də. Ən uğurlu da bu döyüş hesab edirsən? Yox, mənim uğurlu döyüşlərim çox olubdur. Dünya kəməri uğrunda döyüşlərin hər biri çətin olub mənim üçün. Lakin bu döyüş, bilmirəm niyəsə, mənim üçün çox önəmli oldu. Kobra ləqəbi necə oldu? O haqda məlumat verədim. Demək, Kobra ləqəbi televiziyaların birində layihə keçirilirdi. Kickbox layihəsi, döyüş layihəsi D8. Yəni, bu 2007-ci ildə baş vermişdi. 2007-ci ildə bu layihədə hər kəsin özünə ləqəbi vardı. Və mən də bilmədim, sanki özümə məndə biraz gözlənilməz zərbələr var ki, həqiqətən gözlənilməz anda ayaq zərbələr vura bilirəm. Kobranı yaraşdırdım, bu da mənə həqiqətən də uyğun oldu, oturdu mənə. Tələbələrin arasında məşhur simalar da var. Mən istərdim ki, bu məşqdən sonra o prosesi də çəkərik. İnşallah çəkərik, həqiqətən məşqlərdə, görəcəksiniz məşqlərdə bu məşhur simalardan biri necə məşq edir. Elə indi də sən məşqlə davam elə, mən orada sənə bir neçə fotoları çəkim. A fist rolling in the Rolls Royce Corniche. Only the doctor's guide is I'm hiding from police. Cocaine sits all wild like I got the whole thing bleach. Drug dealer chic. I'm wondering if I thought spray's reach. Spies, spies, good girl loves spies. Socrates asks who spies do you seek? All for Plato. Screech. I'm out shit balling, I know you hear my snakes. Jesus was a capitan, easy laid beats. Overflow the Holy Ghost, get the hell up out your seats. Preach. Human beings in a mob. What's a mob to a king? What's a king to a god? What's a god to a non-believer? Who don't believe in anything? We make it out alive. Alright, alright. A church in the wild. Believe it, believe it, believe it. I live by you. I stand by you. Walk through the fire.
Getting to know you, girl. Getting to know your world. Exploring your every curve, learning the lines you serve. Can you let me into your space? I promise that I won't touch, I won't taste. For now, respecting your every move, choosing what not to do. So. Cause I know your real worth, girl, and you value. Yeah, you got it. Mən qərara gəldim, yaxınlaşım, yoxsa siz bir-birinizi öldürəcəksiniz. Bizim idmançı müğənnimiz Dilara da bizimlədir. Necəsən? Yaxşıyım, çox sağ ol, yaxşıyım. Bu istəyir, biraz. Belə idmana sənin marağın, mən bilən, lap çoxdandı. Bu dərəcədə bilmirdim. Hə, çox maraq. Uşaqlıqdan həmişə idmana gedmişdim. Hansı idmanın növündən başlamışsın? Karatada gedmişdim. İndi isə rəqsə və fitness. Cib. Karataya. Bəli, sən peşəkar kimi nə deyəm? Aha, evri qoşlu cibindən sonra boks. İdmanla məşğul olduğu üçün cavanlıqda ya, o dəqiqə tez götürür. Ona görə də yaxşıdır, əladır. Dilara, sən 2018-ci il başlayandan doğrudan da dediyin kimi maraqlı layihələr təqdim elədin də. Yəni, dəm olmuşam, super hit oldu. Aha. Və bir neçə layihələr. Çox, yeni də gələcək iki dənə yeni mahnılar, ona görə gözləyin. Birazdan mən mahnıları hissedərdim. Döyüşdən sonra. Hə, döyüşdən sonra ola bilər. Birinci döyüş. Sonra mən də demək istəyirdim ki, bu Əlcəydə, aprel ayında da Moskvada döyüşdə çempion olub. Bu Əlcəydə. Və bu Əlcəydə indi Dilara döyüşür. Bəli, indi mən onları da götürdüm məşq eləməyə. Düzdür, mən də çempion olacağım bundan sonra. Dilara, sən çox cəsarətlisən, istər fotolarınla, Instagramda olsun, yəni səs-küy yaradırsan. Yəni bədən quruluşun çox fitdir. Bunun sirrini bəlkə tamaşaçılarımıza bölüşərdin. Məncə genetik və yemək. Yemək və idman. Dieta önəmlidir. Hə, amma mən dietanı tutmuram. İndi qızlar məni öldürəcəklər, amma mən dietanı tutmuram. Yəni saat 5-də də səhər bulkaları yiyə bilərəm. Mən fikirləşirəm ki, idmanla məşğul olmaq lazım. Həmişə idman və mən həyatda çox aktivəm, yəni yerdə oturmuram və s. Ona görə mən fikirləşirəm ki, siz də yerdə oturmayın. İdman eləyin. İdman eləyin və siz də belə qadanlıca görüşün. Biz deyirəm. Həmiz. Boşum dayanmayın. Onda mən dayan. Sizə mani olmayayım. Məşqinizi davam edin, bir də fotolarınızı çəkin. Möhkəm, möhkəm var, möhkəm var. Hop! We'll be right back.
Çəkilişimiz Mirvari İstirahat Mərkəzində davam edir. Gərgin məşq oldu, indi isə Dilara öz məharətini göstərəcək Şamilin müşahidəti ilə. Biz bugün dəm mahnısını oxuyacaq indi. Akustik versiyada. Dəm olmuşam neynim, dərdinə həmdəm olmuşam neynim, dəm olmuşam neynim, stil əbədi dəm, stil əbədi dəm, stil əbədi dəm, dəmə dəmə dəm, dəmə dəmə dəm, dəmə düşmüşəm mən. Düşmüşəm dəm dəm dəmə, düşdüm dəmə dəmə dəmə, dəm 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 dəmə, düşmüşəm dəm dəm dəmə, çəniki qoydum dəmə, düşmüşəm dəm dəm dəmə, çəniki qoydum dəmə. Bravo. Çox sağ olun. Pərviz, Dilarənin idman bacarıqlarını gördük. Bəs səndə idmandan kənar hansı bacarıqlar var? Musiqi ya, o qəti yoxdur, oxumaq. Oynamaq? Oynamaq ola bilər, futbol oynamaq ola bilər, yenə idmana gəlsin, hamısı. Mən də sonra başqa yemək pişirmək ola bilər bəlkə də. Aktyoru, ən çox sevdiyim aktyorluq. Bugün haradasa bir aktyor kimi sınadın da özü. Yox, salamışam özümü. Alınır. İstəyərəm. Bəs filmlərdən hansı filmləri daha çox sevirsən? Dram. Dram. Ən sevdiyin aktyor və film o haqda deyərdin. Mən deyərdim ki, ən sevdiyim Brad Pitt. Brad Pitt. Və Angelina Jolie. Bugün haradasa. Siz elə haradasa bugün Mr. and Mrs. Smith oldunuz da, yəni dalaşdınız elədi. Mahnı oxudu. O filmi də canlandırmaq olardı. Olar, gələcəkdə mütləq sizi o filmə çəkmək olar. Pərviz, siz hansı mahnı istərdiniz ifa eləmək? Bəlkə bir sevdiyiniz mahnı var hansınız ya da eşitdiniz? Belə deyək, Azərbaycan oxuduq. Yəqin ki, xarici estradadan bir şeyə müraciət etsək yaxşı olar. Despacito bəlkə. Olar. Olar, icazə verin. Qəşəng olar. Ay. Ah, de quoi? Oh. Sabes que ya llevo un rato mirándote. Tengo que bailar contigo hoy. Vi, ya me estaba llamando, llamándome. Cuesta mil y quince que yo voy. Oye, tú, del tamaño y yo soy metal. Tu música no me manda plan. Suena conversar y se acelera el pulso. Ya mi estado estaba desde normal. Todo mi sentir de yendo más. Tiene en sin apuro. Despacito. Ahora esperar, pero despacito. Deja querer y en el sonrido. En el que estilo estás conmigo. Despacito. Ahora esperar, pero despacito. Deja querer y en el sonrido. En el que estilo es manuscrito. Guavala bailar, inserite il tuo ritmo. Ti alza mi bocca, tu sei il caro favorito. Déjame pasar, inserite il tuo ritmo. Hasta provocato scritto, dirita bellito. Pasito, pasito, suave, suavecito. No se más pegando, poquito, poquito. Dame, dame, presa.
Despacito, ahora esperar fuera despacito. Deja que le diera su rito. Te están escrito despacito. Ahora esperar fuera despacito. Deja que le diera su rito. Que este desmano escrito. Bravo. Çok sağ olun. On your mark, ready, set, let's go. Dance floor bro, I know, you know. I go psycho when my new joint hit. Just can't sit, gotta get jiggy with it. That's it, now honey, honey, come ride. DKNY, all up in my eye. You got a Prada bag with a lot of stuff in it. Give it to your friend, let's spin. Getting jiggy with it. Min güzel tapardım, sevmenin ömrümü kopardım. Gaytar bir ömrümü günümü, sen onu özünle apardın. Gelmeni ucuz tutmasan, gitmesen hiç kayıtmasan. Gaytar öten günleri sen gaytar, gaytar ömrümü. Vermediymiş kimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi, o soğuk bir çiçek değil. Vermediymiş kimi, o sana hiç gerek değil. Gel kaytar eşkimi, o soğuk bir çiçek. Bravo, bravo, bravo. Ne diyerdiniz bugünkü çekiş hakkında? Perviz sendin. Çok Perviz birinci başladı. Sözünüzü kestiniz. Birinci demek istediğim ki ben çok hoş oldu. Fəxr edirəm bu insandan ve ben çok şadım ki biz burada bugün bir farklı bir abstanovkada belə deyək. Bu havada bir çekilişi elədi. Hı-hı. Mən də təşəkkür edirik. Mən də çox şad idim burada sizinlə olmaqdan. Yaxşı havadır, dənizin qırağı. Bu qədər. Təşəkkür edirəm. Fəbri, sən nə deyərdin? Mən də Dilarənin sözlərinə qatılıram həqiqətən də. Yəni, ilk öncə yəni, sizə təşəkkür edirəm. Yəni, gözəl verilişdə həqiqətən də. İlk öncə sizinlə söhbət edəndə yaxşı xoşuma gəldi. Həqiqətən xoş oldu. Bundan sonra mütəmadi olaraq yəqin ki, məşq edəcəksiniz. Biz fikirləşdik. Mən də boksa gəlmək istəyirəm. Ola bilər, şey, yəni başqa yəni planlar da olsun. Artıq mənim beynimə gəlir. Olar. Film çəkilişi bayağı deyirdiniz, yəni bir yerdə çəkilmək istəyirsiniz artıq. Bu mahnı ilə, musiqi ilə əlaqəli ola bilər. İdman və musiqi. Aha. O bir yerdə maraqlı olur. Yəni əlbəttə ki, yəqin ki, birinci bizə təqdim eləyərsiniz, değil mi? İnşallah. İnşallah, niyə də yox. Mən də sizin hər birinizə təşəkkür edirəm. Doğrudan da maraqlı alındı. Bu gözəl məkana görə Mirvari İstirahət Mərkəzinə böyük təşəkkürümüzü bildiririk. Gələn görüşlərə qədər sağ olun.